Mərhum müğənni Səyyəd Əlizadənin oğlu sosial media hesabında atası ilə bağlı paylaşım edib. Səyyəd Əlizadənin sənət dostları da onun məzarını ziyarət edib. Yusuf Mustafayev və Pünhan İsmail da Səyyəd Əlizadənin məzarını ziyarət edərək video və fotoları sosial mediada paylaşıblar. Səyyəd Əlizadənin oğlu atası ilə bağlı ürək dağlayan paylaşım edib. Allah məkanını cənnət eləsin, mənim mələk atam. Sənin kimi insan bu fani, ədalətsiz və vəfasız dünyaya bir daha gəlməyəcək. Sənə layiq bir oğul olmağa çalışacağım və olacağım inşallah. Qeyd edək ki, müğənni Səyyəd Əlizadə koronavirus xəstəliyindən dünyasını dəyişib. Allah rəhmət eləsin.